Hər kəsə salam. Uzun müddətdir gözlədiyim Temu sifarişlərim nəhayət ki gəldi. Bu videoda həm Temudan olan sifarişlərimi sizlərlə paylaşacağam, həm də sifarişlərimi necə verdiyini, nə qədər vaxtda gəldiyini və problemli məhsulları necə geri qaytarmadan pullarını geri aldığımı sizlərlə paylaşacağam. İlk əvvəl bunu deyim ki, sifarişlərim nə az, nə də çox düz 20 günə qapıya çatdırılma olundu. Həlbəttə bu Starex-ə aiddir. 139 kargo ilə olan sifarişlərimi isə düz 25 gündür, hələ də gəlib çatmayıb. Sifariş verdiyim məhsullar demək olar ki, eyni şəkildə göründüyü kimi idi. Sadəcə olaraq çantalar bir az daha kiçik ölçüdə, paltarların materialı isə gözlədiyimdən çox zəif oldu. Məndən sizlərə kiçik bir məsləhət, Temunu paltar sifarişləri üçün deyil də, bujiteriya, eynək, çanta və yaxud da hər hansısa xırdavat əşyalar üçün istifadə etməyiniz daha məqsədə uyğundur. O ki, qaldı problemli məhsullara, mən demək olar ki, 220 manat civarında sifariş vermişdim. Bunlardan təqribi 25-30 manatlığı problemli gəldi. Problem dediyimdə, barmaq podaqrası üçün olan məhsulun 2 ədədi deyil, 1 ədədi, üçlü orqanizerini isə 3-ü deyil də 1 ədədinin gəlməyib, sifariş verdiyim şəffaf çantalardan birinin isə materialını qəti bəyənməməyim oldu. Bu barədə Temu ilə əlaqə saxlayıb sifarişi geri qaytarmaq istədiyimi bildirdim. Bunun üçün də iadə et və ya para iadəsi al düyməsinin üzərinə klikləyirəm. Və Temu müştəri xidmətlərindən mənimlə əlaqə saxladılar, həlbəttə yazılı formada. Mən isə onlara problemin nədə olduğunu bildirdim. Sadəcə şəklin atmaqla mənə məhsulumu geri qaytarmadan pulun göndərə biləcəklərini dedilər. Həlbəttə mən də bununla razılaşdım və sifariş verdiyim, bəyənmədiyim məhsulların pulu geri qayıtdı. Üstəlik həmən günü, hətta həmin bir neçə dəqiqə içərisində. Üstəlik bunu da bildirim ki, Temudan sifariş vermək üçün kargo pulu ödənilmir, sadəcə 30 manat və yuxarısı sifarişlər qəbul olunur. Ən azından trend yoldan fərqli olaraq müştəri məmnuniyyətinə önəm verib, problemli məhsulları geri qaytarmadan belə ödənişlərin geri qaytardığına görə məncə 1-0 Temu öndədir. Həlbəttə Temunun bizlərə verdiyi bu gözəl imkanı bəzi işbazlar öz məqsədlərinə uyğun olaraq istifadə etməsələr çox yaxşı olar. Bu da indiyə qədər Temunun mənə geri qaytardığı pulların siyası. Həlbəttə bu pullar sadəcə geri qaytarılan məhsulların deyil də, mən aldıqdan sonra endirmə düşən məhsullar arasında olan qiymət fərqinin də geri qaytarıldığı pullardır.